Salam hörmətli izləyicilər, bugünlərim cəmiyyətin ən aktual mövzularından biri olan yol nəqliyyat hadisələr barədə danışmaq istəyirəm. Statistikaya nəzər salsaq görərik ki, hər il ötən ilə nisbətən yol nəqliyyat hadisələrinin sayı artmaqdadır. Buna səbəb olaraq insanların və nəqliyyat vasitələrinin sıxlığının artması, sürücülərin və piyadaların diqqətsizliyi kimi amilləri göstərə bilərik. Belə cinayətlərin çoxalması, hərəkət təhlükəsizliyinin təmin edilməsini və yol nəqliyyat hadisələrinin qarşısının alınması üçün təşkilatı və təsir edici hüquqi tədbirlərin həyata keçirilməsini zəruri edir. Ümumiyyətlə, ehtiyatsızlıqla törədilən cinayətlər qəsdən törədilən cinayətlərə nisbətən az tədqiq edilmişdir. Ehtiyatsızlıqla törədilən cinayətlərin sosial təhlükəsizliyinə lazımınca əhəmiyyət verilmir. Halbuki bu cinayətlərin cəmiyyətə gətirdiyi bədbəxtçiliklər, vurduğu ziyanın miqyası çox hallarda qəsdən törədilən cinayətlərin vurduğu ziyandan daha çox olur. Cəmiyyətin irəliyə doğru inkişafı, texniki tərəqqi getdikcə ehtiyatsızlıqla bağlı cinayətlərin dairəsini genişləndirəcəkdir. Müasir dövrdə insanların daha çox informasiya yükü alması onu bir tərəfdən mükəmməlləşdirsə də, digər tərəfdən fərdin diqqətini müxtəlifləşdirir. Texnoloji proseslərə nəzarət zamanı onun diqqətinin nisbətən itməsinə səbəb olur. Bugün təbii ki, bütün cəmiyyət üçün vacibdir ki, yol nəqliyyat hadisələrinin sayı azalsın. Bu hadisələrin qarşısının alınması, qəzaların sayının azalması üçün istər dövlət, istərsə də sosial qruplar tərəfindən maarifləndirici tədbirlər görülür, sosial proqramlar hazırlanır. Yol hərəkəti və nəqliyyat vasitələrinin istismarı qaydalarının hüquqi və təşkilatı əsasları yol hərəkəti haqqında Azərbaycan Respublikasının qanunu və digər normativ hüquqi aktlarla tənzimlənir. Bu qaydaların pozulması nəticəsindən asılı olaraq mülki, inzibati və cinayət məsuliyyətinə səbəb olur. Azərbaycan Respublikası Cinayət Məcəlləsində yol hərəkəti və nəqliyyat vasitələrinin istismarı qaydaları əleyhinə olan cinayətlərə ayrıca fəsil həsr olunub. Bu fəsildə yol hərəkəti və nəqliyyat vasitələrinin istismarı qaydalarının pozulması, hansı hallarda cinayət tərkibinin yaratması qeyd edilmişdir. Yol hərəkəti və nəqliyyat vasitələrinin istismarı qaydaları əleyhinə olan cinayətlər maddi tərkibli olduğundan Cinayət Məcəlləsinin 263-cü maddəsində qeyd olunan ictimai təhlükəli nəticələrin hər hansı biri baş verdiyi andan cinayət bitmiş hesab olunur. Yol hərəkəti və nəqliyyat vasitələrinin istismarı qaydalarının pozulması ilə baş vermiş ictimai təhlükəli nəticələr arasında səbəbli əlaqə mövcud olmalı və bu müəyyən olunmalıdır. Yol hərəkəti və nəqliyyat vasitələrinin istismarı qaydalarının pozulması ilə əlaqədar baş vermiş hadisələr zamanı sürücülər tərəfindən yol hərəkəti haqqında qanun tələblərinin pozulub-pozulmaması və bu hadisələrin qarşısını almağa onların texniki cəhətdən imkanlarının olub-olmaması əsas etibarı ilə məhkəmə yol nəqliyyat hadisələrinin ekspertizasının rəyi əsasında müəyyən edilir. Lakin ekspertiza rəyinin digər sübutlarla münasibətlə üstünlük qüvvəsi yoxdur. Yol verilmiş pozuntu ilə baş vermiş hadisə və onun nəticələri arasında səbəbli əlaqənin mövcudluğu, şəxsin yol verdiyi pozuntuya görə cinayət və ya inzibati məsuliyyətə cəlb edilməli olması haqqında nəticə yalnız məhkəmə iclasında araşdırılmış sübutların hüquqi qiymətləndirilməsindən sonra verilə bilər. Yol nəqliyyat hadisələri ilə bağlı olan cinayətlərin araşdırılması zamanı müəyyən edilir ki, yol hərəkəti qaydalarının pozulması yol verilən sürət həddini aşmada, düzgün olmayan ötmədə, dəmir yolu keçidlərindən, yol ayrıcılarından keçib getmə qaydalarını pozmada, nəqliyyat vasitələrini sərxoş vəziyyətdə idarə etməklə və s. bu kimi əməllərdə ifadə olunur. Yol nəqliyyat hadisələri ilə əlaqədar və baş vermiş bu cür cinayətlərin qarşısının alınması və qəzaların sayının azalması üçün sürücülərin və piyadaların məsuliyyətli və diqqətli olmağı yol hərəkəti haqqında qanunun tələbinə riayət etmələri tələb olunur. Müşahidələr göstərir ki, bir çox hallarda nəqliyyat vasitələrini idarə etmək hüququ olmayan, yetkinliyin yaşına çatmamış şəxslər idarə edərkən yol nəqliyyat hadisələri törədirlər.
Bu cür yol nəqliyyat hadisələrinin vaxtında qarşısının alınması üçün yaxşı olar ki, valideynlər də öz yetkinlik yaşına çatmamış uşaqlarını nəzarətə götürərlər. Eyni zamanda qeyd etmək istəyirəm ki, yol hərəkəti qanunun tələblərini pozmaqla tətbiq edilən cərimələrin artırılması heç də yol nəqliyyat hadisələrinin azalmasına gətirib çıxartmır. Bununla bağlı daha çox hüquqi maarifləndirmə tədbirlərinin görülməsinə zərurət vardır.